Yusuf müəllim. Can. Gəldik çatdıq sizə. Bəli. Yusuf müəllim səhəri açdı və necə təbrik etdi həyatında, ailəsində olan xanımları? Mən səhəri aça bilirəm ki. Belə düşüncəm yollardayam. Amma təbrik etdi təbii ki. Necə təbrik etdi? Mənim maşallah 8 nəvəm var, onun 3-ü qızdır. Aha, Allah saxlasın. Allah hamını balası saxlasın. Elə sağ olsun, balaca oğlum Kərlan o işə baxır. Demək, getdi bütün hamısı için, gəlinlərimsin, qızımsın, yoldaşımsın, yəni əhatəmizdə, bacımda bir dolu. Hamısı için hədiyə aldı, dünənə təhlən gördüm, 10 lirə cürbəzi hədiyə aldı getdi. Yığdı hamını, dedi, hamını mən atamın adından sizə hədiyə edəm. Jüri də belə karabqası da. Sözün düzü. Bravo. Sağ ol. Erkan müəllim. Bir kız nəvəniz var, nəvənizi xatırlayıram ki, bir də həyat yoldaşınız. Tamaşaçılardan üzr istəyirəm, əvvəl bir dənə xanım idi, mənim qız evladım yox idi, indi olublar üç dənə. Evimizə gəlin gətirdik. Gəliniz də, təbii. Oldu bir qız, oldular iki nəfər, sonra bir dənə də qızımız oldu, dünyaya gəldi nəvəm, oldu üç dənə. Allah saxlasın. Dünən çox doğrudan gözəl bir gün idi, mən də onları doğru xüsusi təbrik edərim, xüsusi təbrik edərim. Və gözəl hədiyələr almışdım, gül də almışdım. Bir dənə nəvəmin, böyük nəvəm, oğlan nəvəsidir, təmkin. O çox istədiyiniz nəvəm. O gül üstə böyük dava düşdü ki, mənə niyə gül almayıbsınız? Vallahi o gülləri bir günə qoydu. O gül, əlindən gül ala bilmirdik. İndi bunu izah eləyir, uşaqda 3 yaş var. Sən kişisən, sən gülün eynisən. Abi başa düşür, mənə gül alın. Axırda getdim bir dənə gülün birini, gəl çıxartdım oradan. Gül yox, onlarda topadı, məndə bir dənədir. Oğlumu göndərin, dedim, get bir dənə gül onu al da evdə qırxıdır qardaş. Yoxsa gül. Amma gülləri yaman günə qoymuşdur. Allah saxlasın.